Dostlar, demək Fazil Mustafa'dan bir açıqlama var. Mən onu diqqətinizə çatdırmaq istəyirəm. Fazil Mustafa bir sərt açıqlama verib. Çox sərt açıqlama verib. Deyir ki, bir binamus YouTube-a çıxıb ailəsinin deputatdan sərt sözlər. Millətin hərbçilərinin əsas vəzifəsi vətən torpaqlarının bircə qarşını belə düşmənə təslim etməməkdir. Millətin polisinin əsas vəzifəsi küçələrdə cinayətkar qrupların at oynatmasının qarşısını almaqdır. Millətin müəlliminin əsas vəzifəsi məktəbi faydalı və bilgili vətəndaş yetişdirmə mühitinə çevirməkdir. Millətin aydının əsas vəzifəsi isə düşüncə həyatını şarlatanların, qara gühürçüların, axmaqların yönəldilməsinə imkan tanımamaqdır. Və bunu millət vəkili Fazil Mustafa sosial şəbəkə hesabında yazıb. Deputat qeyd edib ki, düşüncə həyatımızı qorumaqda vətənin sərhəddini qorumaq qədər müqəddəs bir işdir. Düşüncə həyatımızın həyat mənbəyi olan taxıl zəmisinə gör bir nə qədər çəyirkə sürüsü daraşıb. Bu məkanda doğru sözü danışmağa, yazmağa imkan tanımırlar. Bir fikir yazırsan, bu adamların axmaqlığını üzə çıxarırsan, bir binamusu xarici ölkədə yaşamağın avantajına arxayın şəkildə YouTube-yə çıxıb ailəsinin həzz mənbəyi olan söyüşlə hücum edir, deputat yazıb. Bir başı pozuq qadın TikTok-a yekə sifətini oyurdub, əxlaq dərsi kesir, deyə Fazil Mustafa yazıb. Başqa birisi də özünün axmaq obrazındakı X səsini xalq kimi tələffüz edib, xalq qadına şüvən qoparır, deyə millət vəkili 7-ci çağırış Milli Məclisin deputatı Fazil Mustafa yazıb. Və yazır, deputat yazır, bu məmləkətdə sağlam düşüncəli hər şeyi ağlın süzgəcindən keçirərək anlamağa və anlatmağa çalışan insanların say və təsir nisbəti çoxalmadıqca düşüncə həyatımızı bir çəyirkə sürüsünün istək üzərində qurmaqdan başqa yol qalmayacaq. Qara cühurun, nadanların qarşısından qorxub qaçmaq, meydanı sosial şəbəkədə onlara buraxmaq gələcəyimiz üçün çox ağır nəticələr orada ortaya qoyacaq, deyə Fazil Mustafa yazıb. Dostlar, demək, bax burada birinci abzas millətin hərbçilərinin əsas vəzifəsi vətənin torpaqlarını bircə qarşını belə düşmənə təslim etməməkdir. Millətin polisinin vəzifəsi, müəllimin vəzifəsi, ziyalıların hamısı gözəl yazım. Amma burada bir məsələ var dostlar. Mən açıq bilmirəm kimi tənqid edib, ad yazmayıb deyə həmin adı, yəni öz səhifəsində belə bir status paylaşıb. Görünür ki, dostlar, sosial şəbəkələr və artıq ciddi mətbuatı, qeyri-ciddi mətbuatı üstələyib. Bilirsiniz, niyə üstələyib? Çünki Azərbaycan mətbuatında, bilirsiniz, bir qapanma var, bağlılıq var. Hər vətəndaş, hər bir mətbuat, demək, hansısa bir kütləvi informasiya vasitəsinə çıxıb sözünü, dərdini deyə bilmir. Ona görə də üst tutublar sosial şəbəkələrə. Bu günah dövlətin günahıdır. Mən sizə izah edirəm. Yəqin ki, hörmətli deputatımız da bizim bu efirə baxar. Yəni, bu, bax, sosial şəbəkədə bu qədər söyüşlərin uçması, təhqirlər, hamısı, bilirsiniz, Azərbaycan tribunalarının susqunluğudur. Bax, səbəb mən bunu görürəm. Əlavə təklifləriniz varsa, yaza bilərsiniz. Mən o vətəndaşı qınamıram. Haqqı tapdalanıb, əlbəttə, söhbət Azərbaycan segmentində o söhüş söhənlərlə mənim işim yoxdur, dostlar. Yəni, ümumiyyətlə, heç o mövzuya da toxunmuram. Sadəcə olaraq, bu, artıq mən son vaxtlar baxıram ki, bax, dünən bir şəhid atasının çıxışına baxmışam, şəhid anasının çıxışına baxmışam. Bunlara ya
belə deyək də, qəbul etmək lazımdır, qanunları izah etmək lazımdır, qayğı göstərmək lazımdır. Azərbaycan dövlətinin şamil etdiyi qanunları onlara belə deyək də, qabaqlarında, belə deyək də, qarşılarında o sədd var, o səddi götürmək lazımdır. İndi düzdür, bəzən mən bunu həmişə deyirəm, bax bu günləri bizim bir tədbirdə bəzi insanlar var ki, şəhid ailələrinin adından istifadə edilir və bunlar da yol verilməzdir. Bəzi, deyək ki, məsələn, mən özüm görmüşəm rayonlarda, tədbirdir gedirsən və yaxud da ki, işçi qüvvəsi, hansısa bir, deyirsən ki, niyə, hanı sənin işçilərin, deyirlər, şəhid ailələrdir, qazilərdir, onlar da işə gəlir. Bu, düzgün yanaşma deyil. Əksinə, qazi və şəhid ailəsi o qədər nümunə olmalıdır ki, necə bir cəmiyyətdə biz həmişə deyirik ki, biz baş əyirik qarşınızda, onlar bu, mənə elə gəlir ki, bilərəkdən, bax bu qazilərlə, şəhid ailələri ilə bağlı insanlarda bir mənfi, belə deyək də, fikir formalaşdırmaq istəyənlərdir. Onlara izah etmək lazım ki, əzizim, əziz insan, dəyərli insan, sən bu o demək deyil ki, sənin adın burada yazılıb, sən işləməməlisən. Qətiyyən, siz gəlməlisiniz və görməlilər ki, yəni bunlardan bir ibrət dərsi götürməlilər. Digər bir məsələ var. Bilmirəm, kimi deputat çəyirkə sürüsü adlandırır, bilmirəm, hər halda söyüşsə, burada bir qadınla bağlı yazır, mən o bilmirəm kimi deyir. Hansısa YouTube-a çıxıb kimisə söyüş söyən, kimisə deyir, ad bilmirəm, yoxdur. Çünki yazılmayıb, bilmirəm, ona görə status da yoxdur. Bir başı pozuq qadın TikTok-a yekə sifətini oyurdu, bilmirəm, bunu da keçir ki, insanlara əxlaq dərsi keçir. Bunlarla da məlumatım yoxdur. Sadəcə olaraq, qara göğür, nadan qarşısında qorxub qaçmaq, meydanı sosial şəbəkədə olanlara buraxmaq, gələcəyimiz üçün çox ağır nəticələr oraya ortaya qoyacaq. Mən bunu həmişə deyirəm, əziz tamaşaçılar. Sosial şəbəkə, məsələn, bugün bilirsən ki, hə, kanal, telefon nömrəsi var orada, mən filan kəs. Hər hansısa bir problem olanda telefona cavab verir. Məsələn, qarşı tərəf zəif olur ki, siz düzgün etmədiniz, bizi tənqid elədiniz və yaxud da ki, kimsə qarşı tərəfə mən cavab vermək istəyirəm. Hə, yer bəlli, ünvan bəlli. Amma sosial şəbəkələrdə səhifələr, ünvan yox, artıq bəzi saytlar yaradıblar. Bilinmir ünvanı haradır, haradan qeydiyyatdan keçib. Əlbəttə, bunu dövlət tənzimləməlidir, hörmətli deputat. Bunu deputat tənzimləməlidir. Bu, məsələn, Azərbaycanda bəzi saytlar var. Azərbaycanda bəzi səhifələr var, artıq insanları şantaj edirlər, insanların şəxsi həyatına müdaxilə edirlər. Yenə də deyirəm, bir cümlə, məsələn, mən burada danışıram, əziz dostlar, aidiyyatı orqanlar var, baxırlar, bütün nazirliklər baxır, hər kəs baxır. Necə tutar ki, siz saytları, kanalları, belə deyək də, bütün sosial şəbəkələri izləyirsiniz. Necə olur polis 2022-ci ildə, 2021-ci ildə hansısa videonun altına kimsə bir like düyməsini bilir, onu bilir. Amma sosial şəbəkələrdə hansısa bir səhifəni kim yaradıb, nədən ötürü yaradıb, onu bilmir. Nətər olur, bu hüquq mühafizə orqanları bilir, 2018-ci ildə hansısa bir video yayılıb, kimsə ora bilərəkdən, bilməyərəkdən bir like işarəsi qoyub, onu çağırır təmbih etməyə, cərmə etməyə, həbs etməyə. Amma sən bilmirsən ki, bu sosial şəbəkələrdə meydan sulayan qruplar, insanlar, artıq adlar var orada. Niyə? Burada elə bir çətin yoxdur. Yəni, ona görə də bilirsiniz, bugün bəli, narazılıq var. Məsələn, mən bundan əvvəlki dəqiqələrdə sizə dedim, saytlar bilirsiniz, manşetə nə çıxardı? Sahil Babayevdən, nə bilim, şad xəbər. Pensiya qalıb. Sahil Babayev kimdir ki, pensiyanı qaldırıb? Kimdir? Baxaq, saytlar, mən sizə sual verirəm. Sizin götürdüyünüz işçilər bir təlimat verirsinizmi? Nə bilim, Sahil Babayevdən şad xəbər, Sahil Babayev, sən Sahil Babayev ümumiyyətlə cəmiyyətdəki nüfuzun analiz edə bilirsənmi? Mən sizə sual verirəm. Bax, o saytda o xəbər. Görürsün, mən necə təqdim etdim? Cənab Prezidentin bu mövzuda olan tədbirlərlə bağlı mövqeyin çatdırıbdır kollegiyanın iclasında
və deyir ki, cənab prezident maaşların qaldırılması, qaldırılmasına bağlı sərəncam verir. Yəni, prezidentin adından o sərəncamlara, qanunlara, təkliflərə hansısa nazir manipulyasiya etməsin, yəni dividend qazanmasın. Sən kimsən ki, maaş qaldırırsan? İzah edə bilirəmi? Yəni, insanların əsəblərində fikirləşmələrini. Bilirsiniz ki, internet bugünləri insanların, belə deyək də, heç kimi internetsiz təsəvvür etmək mümkün deyil. Artıq bu sosial şəbəkələrdə, belə deyək də, gəzmək. Gedirsən, meşəni gəzirsən, sosial şəbəkədə də məcazi mənada deyirəm, gəzmək. Yəni, bu günləri əsas ona önəm vermək lazımdır. Azərbaycan insanı ünvanın tapmalıdır. Bilməlidir, mənim problemim hardadır. Hüquq mövzusunda kimə müraciət edə bilərəm? Sosial mövzuda kimə müraciət edə bilərəm? Ədəbi mövzuda, ədəbli mövzuda, nə bilim, digər mövzularda kimə müraciət edə bilərəm? Yəni, Azərbaycan insanı bunu bilməlidir. Niyə bilmir? Günah dövlətin apardığı ideologiyadadır. Əziz izləyicilər, baxın, həbslərə baxırsınız. Məsələn, baxırsan, nə bilim, 300-500 min nəfər, deyək ki, İranın, nə bilim, dini qruplaşmalarının təsiri altında. Baxırsan, son vaxtlar, məsələn, deyirlər ki, İŞİD-in meşə qardaşlarının tərkibində döyüşən var. İŞİD-də qoşulub gedib, nə bilim, Suriyada döyüşənlər var. Narkotik çəkənlər var. Bəs yaxşı, adama sual verərlər. Əziz dövlət baba, hanı bəsən təhsilə 25% pul ayırırsan büdcədən, milyardlarla pul ayırırsan, hanı sənin təhsilin, hanı sənin ideologiyan? Yaxşı, onda bu millətin balaları avar olub, Allah uzaq eləsin. Yəni, ümumi mənada deyirəm. Yəni, aparılan araşdırmalara görə deyirəm. Yarısı qoşulub İranın təsiri altına, yarısı qoşulub FETÖ-nun təsiri altına, yarısı qoşulub meşə qardaşlarının, nə bilim, yarısı qoşulub tarla qardaşlarının, yarısı qoşulub, nə bilim, yaxşı, sən neynirsən, hansı təbliğat, hanı bə sənin dövlət olaraq ideologiyan? Yaxşı, bizdə bir 25-30 illik bir intiqam hissi vardı, hə? İntiqam hissi vardı ki, sarıldıq silaha və Qarabağ getdik, işğaldan azad etdik. Bəli, hə, prezident, xalq, ordu birliyi, çinç, yəni qırılmaz bir tellər bağladı bizi. Getdik, düzmü? Yaxşı, indi niyə o ideologiyanı saxlamadınız? Niyə o insanların, o vətənpərvər insanların, Azərbaycan vətəndaşının, halbuki evində heç nəyi olmayıb bir, nə bilim, toyğunun 5 yumurtasını orduya göndərən insanın niyə qəlbindəki o vətənpərvəliyi ruhunu qırırsınız? Niyə bu qələbədə insanları, əziyyəti olan insanları çəkirsiniz qırağa, Şuşaya qazi yapar? Qazi, məsələn, hotellərdə, dağılır, məsələn, Şuşada, Laçında, digər yerdə. Qaziyə bir hotel 10% yox, 1% indirim eləmir. 1%. Əgər o hoteldə yazılarsa, deyək ki, mülki vətəndaşa 10 manat, qaziyə 20% indirim, 5% indirim, şəhid anasına 30% indirim. Amma bilirsiniz, boş-boş oturublar, nə bilim, filan dükəndə çörək pulsuz götürə bilərsən, sizin pulunuz çatıb, kim gedər oradan çörək götürər, deyər ki, mən şəhid ailəsiyəm. Nə qədər bayağı, nə qədər düşüncəsiz, nə qədər öz fəaliyyət reklamlar var, o nəzarət altında olmalıdır. Hansı dükanda yazıbsa, dövlətinin adamı getməlidir deməli ki, sağ ol vətəndaş olaraq, amma mən dövlətə, mən şəhidimin də, qazimin də, hər kəsin probleminin həllində varam. Birinci, dövlət o işə müdaxilə etməlidir. Nə bilim, hansısa dönərxanada şəhid ailələri sizin pulunuzu, övladlarınızı verir. Hansı insan, hansı şəhid uşağı gedər orada deyər ki, mən dönər vermənə yeyim, mən şəhid uşağıyam. Niyə bu bayağı reklamları siz, belə deyək də, insanların beyninə yerdirsiniz? Çağırmalısan onu. Deməlisən ki, axırınızda olsun, belə reklamlar olmaz. Bu, bilirsiniz, bu təbliğatı, ideologiyanı dövlət tənzimləməlidir. Sən adama başa salmalısan, mənim xəttim budur. Dövlətin ideologiyası budur. Dövlət istəyir ki, vətəndaşı Aqil Alışov, Azərbaycan dövlətinin vətəndaşı bilməlidir. İdeyam nədir?
Gələcəkdə planlarım nədir? İqtisadi mövzuda, hərbi mövzuda, nə bilim, qonşularla bağlı münasibətdə. Qardaşım, yiyə duran yoxdur bu millətin balalarına. Artıq biri, nə bilim, gedib başqa yerdə qruplaşmaya qorxurub, bir də hər, bilirsiniz, bütün problemlərdə. Bir var insanın anadan gəlmə xarakterində ola, bu mümkün deyil. Bunu istəyirsən, nə bilim, ged 1905-ci ildən bu tərəfə tarixləri az tök, istəyirsən 1805-ci ildən xeyri yoxdur, bu adama beynin yarıb o kitabları oraya yerləşdirsən də xeyri yoxdur. Amma bilirsiniz, bugünləri, məsələn, orta məktəblər yenə də həyəcanlı, belə deyək də, anlar qabaqdadır deyə, vallah mən sizlərə müraciət edirəm, əziz tamaşaçılar, heç olmasa övladlarınızı özünüz bir istiqamətə yönəldin, arxain olmayın. Mən dünən də dedim, bəzən baxırsan ki, müəllimləri linc edirlər. Niyə linc edirlər? Müəllimi valideyn də linc edir, şagird də linc edir, nə bilim, yeni təyin olunmuş, nə bilim, yeni bir kadrlar təyin olunur regionlara. Baxırsan ki, bunun nə savadı yox. Savadı yox, dünənləri yumurtadan pırt eləyib düşüb ora, gedib 20 ilin, 25 ilin müəllimindən yumurt, şey, nə bilim, üzr istəyirəm də, belə deyək də, hər kəsin başa düşəcəyi dillə danışıram. Mən o terminlərdən istifadə etmək istəmirəm. Metodist, götürün, baxın, əvvəl Rano deyirlər, Marif deyirlər. Metodistlər gəlirdi, metodist, yəqin ki, bilirsiniz, müəllimlərdən də savadlı olurdular. Gəlib onlardan baxırdılar, yoxluyurdular. Bir-bir, mən sovet təhsilini deyirəm, dostlar. İmla yazırdılar, inşa yazırdılar, sual, cavab, Rus dilindən, Azərbaycan dilindən, nəğmədən, tarixdən sual, cavab. Və o müəllim arxain deyildi, o özün arxaindir ki, görüm, hələ bu sinifin səviyyəsi nə olacaq? İndi neynirlər? İndi neynirlər? İndi heç nə? Gəlir sinifə girir, bir-iki tapışırıq, ged, obri üzün oxu. Mən getdim. Hara getdin? Repetitirəm. Balalarıma çörək pulu qazanmaq, onu da qınamıram. Sən o enerjini o sinifə sərf eləməlisən. Artıq bu günləri müəllimlər, o repetitir institutu ki var, müəllimlər artıq bu öz, kimdir gedib 700-600 manata işləyən? Gedir, 10 nəfəri götürür, gözünün nuru gedir. O da bilir ki, 5 il, 3 il, 10 il sonra ya gözündə katarakt olacaq, ya mirvari suyu, nə bilim nə olacaq. Gedəcək qazandığında verəcək əməliyyata insan, mən onlara haqq qazandıram. Bu gedib başqa çıxış yolusu yoxdur. 5-10 nəfər uşaq götürür və onları hazırlayır. Və bəzi ixtisaslarda ona görə effekt vermir ki, dostlar, testin müsbət xüsusiyyətləri çoxdur. Amma Azərbaycanda test imtihanları hansı səviyyədə suallar hazırlanır? Sual, belə deyək də, məsələn, məni qani etmir. Bugün müəllimlərim yəqin ki, sertifikasiya imtihanları gördünüz. Adi bir, o müəllimə nə aidiyyatı var suallarım? Gəl o imtihanı götürənlər, gəl o imtihanı təşkil edənlər, gəl studiyada canlı yayımda mən səndən imtihanı götürürəm. Sənin ağlına gəlməyən sualları mən sənə verərəm və bilərsən ki, 20 ilin müəlliminə o sualları hazırlamaq olmaz. Davam edirəm, əziz dostlar, dəyərli tamaşaçılar, kanalda olanlar. Dostlar, çox maraqlı mövzudur. Fazil Qəzənfəroğlunun yazdığına uyğun olaraq mən bunu dedim və Fazil Qəzənfəroğlu yenə də yazır. Siyasiləşmiş baboşlar. Görək, siyasiləşmiş baboşlar deyəndə kimi nəzərdə tutur? Kimi nəzərdə tutur? Azərbaycanda nə qədər siyasiləşmiş baboşlar var? Göyçədə dağıdılan Aşıq Ələsgər heykəlinin bərpasını Bakıdan başlayaraq Fazil Mustafa deyir. Əsrlərdir müsəlmanlar arasında konsensusa gəlinməyə mövzulardan biri namazın icra formasıdır. Peyğəmbərlərimizin hansı formada namaz qılmasını sübut etmək üçün çeşidli hədislər də dini ədəbiyyatda yer almaqdadır. Halbuki burada önəmsəniləcək tək bir məsələ var. O da namazın ideyası, onun məqsədi və insandan tələb olunan mənəvi öhdəliklərdir.
Bu sözləri Milli Məclisin deputatı Fazil Mustafa deyir. Onun sözlərinə görə bu forma savaşı müsəlman arealında digər məsələləri kölgədə qoyaraq ideoloji ziddiyyətləri, hətta düşmənçilikləri daha da dərinləşdirib. Digər məsələlər də belədir. Mahiyyət üzrə müzakirələrdən yayınanlar yaxud bu mövzuda ağlının imkanlarını paslandıranlar diqqəti daha çox formalı ritualların bayağı mövzuları mübahisəsinə çevirirlər. İnsanların ağlı və ya axmaq olması təbii ki, şərti bölgüdür. Bu, yalnız onların mühakiməsi, müzakirə etdiyi mövzu, yaşam tərzi və ya başqa meyarlarla üzə çıxa bilər. Hər dəfə çağırış edirsən ki, gəlin, filan müğənninin baldırı göründü, kiməsə toyda söz attılar, kimsə iclasda kirpiyini gec qaldırdı, kimi mövzuları buraxaq, məsuliyyətli insanların isə qara cühur aurasından özünü ayırıb düşüncə həyatımızı daha faydalı, sağlam, strateji, xeyri olacaq mövzulara onları müzakirəsinə yönəlsin, kitabı, mütaliəni təbliğ edək, kütləvi savasızlaşmanın faciəsinə diqqət yönəldək və ya yaxşı mənada bir şeyləri dəyişməyə çalışaq. Güncəl sosial mövzular, sıxıntılar, özbaşınalıqlar, ədalətsizliklər, mədəniyyətsizliklər barədə fikrimizi bildirək, təkliflərimizi verək, ideyalarımızı bir-birinə ötürək ki, daha yaxşı Azərbaycan modelini tədricən qurmağa doğru praktik və nəzəri işlər görək. Əziz dostlar, bax bunu deputat Fazil Mustafa deyir. Təklif verir, bəs görəsən, bunu imkan verməyən şəxslər kimlərdir? Kimlərdir, əziz dostlar? Deputat deyir ki, gəlin bir yerdə, nə bilim, əl-ələ verək, ideyalarımızı birləşdirək, deyir. Amma kim buna imkan vermir? Kim? Maralıdır, deyilmi, dostlar? Və dinlə bağlı danışır, dostlar. Dində ziddiyyətlər çoxdur. Dində çoxdur ziddiyyətlər. Ona görə elə müsəlman dünyası bugün bu vəziyyətdədir, dostlar. Elə ona görə də düşüb giz-giz söhbətlərin üzərinə, nə bilim, bayağı mövzularla bağlı diskusiyalar gedir. Dünya, müsəlman demək, xristiyan, yəhudi, ingilis durub göydən Sputnikdən qolundakı saatin əqrəbin göstərir, oradan görür ki, saat desədir, amma bunlar düşüb ki, bəs elektron siğə eləmək olar, yoxsa yox. Nəsə, davam edirəm, əziz dostlar. Deputat, bu mənim fikirlərimdir, əziz dostlar, haşiyə çıxmışdım, Fazil Mustafanın fikirləri deyil. Deputat deyir, indi Fazil Mustafanın yazdıqlarını deyirəm, əvəzində yenə də aşıq Ələsgər ideyasını, beynəlxalq siyasətdə istifadə etməyə çalışdığımız Qərbi Azərbaycan ideyasını bəsit bir texniki mövzuya çevirməklə məşğul olurlar. Təbii ki, sənət nöqtəyi nəzərindən bir heykəlin qoyulduğu yerə hansısa uyğun gəlməyən detallara münasibət bildirən peşəkar insanlara deyiləcək bir söz yoxdur. Çünki sənətə baxış fərqli olmalıdır. Bunun estetik tərəflərini müzakirə etmək insanın düşüncəsinə müdaxilə olurdu. Lakin bir çoxlarının Aşıq Ələsgərin sazı necə tutmasını müzakirə etməsi və əsas ideyanı bu texniki məsələ üzərində mənasızlaşdırmağa çalışması aydın şəkildə sezilir. Dəyərli tamaşaçılar, bax, sosial şəbəkələrdə müzakirələr gedir. Aşıq Ələsgər sazı solda tutmalıdır, sağda tutmalıdır. Yəni, bu müzakirələrin yeri varmı? Yəni, əsas hansı müzakirələr getməlidir? Məqsəd nədir? Yazın fikirlərinizi, yəni deputatın fikirləri ilə razılaşmayanlar varsa çox xahiş edirəm. Yazın, mən efirdən səsləndirəcəm. Davam edirəm. Mən də sizin kimi Aşıq Ələsgərin sazı necə tutmasından bir xəbərəm. Ancaq Aşıq Ələsgər obrazını canlandırmağımızdan xəbərimiz var. Xatırlarsınız, ölkə prezidentinin Cozuq Mərzanlı adlı cəmi bir kəndimiz azad olanda ilk tapışırığı nə oldu? Orada hələ işğal altında olan Şuşadakı Yuxarı Cövhər Ağa məscidinin eynisini tikməyi, yəni ideya Şuşanı azad edib, onun simvollarından biri olan Cövhər Ağa məscidini bərpa etməkdir. Şükürlər olsun ki, bu ideya böyük qələbəmizə gerçəkləşdi. İndi də vaxtı ilə Göyçədə Zolt kəndində ermənilərin vəhşicəsinə dağıtdığı Aşıq Ələsgər heykəlinin bərpasına Bakıdan başladığımızı bəyan edirik.
Günlərdir kitab sevərlər dövlət qurumları çağırış edirlər ki, bir həftəli kitab dərsi keçirək, özlərini axmaqların təmsilçisi kimi təqdim edən bu siyasiləşmiş baboşların belə bir faydalı mövzuda bir ştrixini eşidirsinizmi? Dəstəkləyin də, çağırış edin də, özünüzü ağıllı cinahdan təqdim edin də, xalq hamınındır, hamıdır, ancaq xalqı tarixdə yaşadan onun ağıllı qəhrəman aydın insanlarıdır. Dünyaya da bir xalq olaraq bu adamların brendi ilə çıxır. Dünyaya da bir xalq olaraq bu adamların brendi ilə çıxır. Məzlum Məmməd Həsən əmi də, Usta Zeynal da, hətta Şeyx Nəsrullah da böyük işıq Mirzə Cəlilə yanaşı bu xalqın övladlarıdır. Ancaq bu xalqın dəyərli cövhəri Məmməd Həsən əmi ola bilməz. Usta Zeynal, Şeyx Nəsrullah ola bilməz. Mirzə Cəlildir, Həsən bəy Zərdabidir, Hüseyn Caviddir. Mirzə Fətəlidir, Hüseyin bəydir və adlarını çəkə biləcəyimiz yüzlərlə aydınlar, qəhrəmanlar, elm, sənət, siyasət adamlardır. Qarabağı işğaldan azad edən qəhrəmanlardır. O cümlədən ədəbi dilimizin varlığına ən böyük töhfə vermiş Vaqifdir, Aşıq Ələsgərdir. Deputat onu da deyir ki, fikirlərini təhrif edərək üzərinə gəlsələr də, əsaf hədəfindən yayınmaq fikrində deyil. Fazil Mustafa deyir. Bu millətin xalqın burnunun uzundan az da olsa irəlini görə bilən övladlarını fəallaşdırmaq, düşüncə həyatımızda sözünü deməyin bir borc olduğunu xatırlatmaq və gələcəyimizi yönəldirməyi bu qara cühürə tərk etməmək. Sadəcə, qalstukundan və eynəyindən ziyalıya oxşayanlar da bunların küyünün dalınca sıraya düzülüb. Dinimizi necə ki, nadanlar, xurafatçılar, qara gürçülər işğal edib müsəlmanları vəhşi və cahil obrazda göstərməyə nail oldular. İndi də cəmiyyəti bayağı mövzularla yönəldənlər. Böyük aydınımız mərhum Xudu Məmmədovun dediyi kimi, ucuz qrafitlərin bolluğunda bahalı almazları yox etməyə çalışacaqlar. Əgər bizlər meydanı boş qoyarıqsa, Aşıq Ələsgərin sazı doğru dürüst necə tutduğunu bilmirəm, ancaq sözü mükəmməl tutub, hansı ki, iki əsirdir o sözün cazibəsində xoşallanırıq. Təkrar edirəm dostlar, Fazil Mustafa deyir ki, əgər bizlər meydanı boş qoyarıqsa, 3. Aşıq Ələsgərin sazı doğru dürüst necə tutduğunu bilmirəm, ancaq sözü mükəmməl tutub, hansı ki, iki əsirdir ki, o sözün cazibəsində xoşlanırıq deyə Fazil Mustafa bildirib.